Salam dostlar, ədəbiyyatdan möhtəşəm bir video ilə qarşınızdayıq. Həmişə videoların rəy hissəsində yazırsınız ki, ədəbiyyatdan sual cavab videolarınız olsun və bu istəyinizi nəzərə alırıq. Bugün 10-cu sinfi əhatə edəcək bir sual cavab videosu ilə qarşınızdayıq. Çalışın ki, məndən öncə suallara məhz siz özünüz cavab verin. Və sual cavabdan öncə bir şey də xatırladım. Söhbət filoloqlardan və abituriyentlərimizdən gedir ki, bizim demək, online dərslərimizdə iştirak eləmək istəyirsinizsə, aşağıdan kursumuzun nömrəsini qeyd edəcəyik. Həm Azərbaycan dilindən, həm də ədəbiyyat fənlərindən online dərslərimizdə iştirak eləyə bilərsiniz. Abituriyentlərimiz 8, 9, 10, 11-ci sinif şagirdləri. Əgər siz bizim əyani dərslərimizə, canlı dərslərimizə iştirak eləmək istəyirsinizsə, inşallah mart ayında canlı qrupumuz açılacaq. Həm 3-cü qruplar qoşula bilər, həm də 8, 9, 10, 10-cu siniflər, yəni 11-lər və digər siniflər qoşulub, əyani dərslərimizdən, canlı dərslərimizdən faydalana bilər. Canlı dərslərimiz həm Azərbaycan dilindən, həm də ədəbiyyat fənlərindən olacaq. Videolarımızı da bəyənsəniz, yəni bu tip videoların ardının gəlməyini istəsəniz, kanalımıza abunə olmağı, bəyənərsizsə də bəyənməyi, paylaşmağı unutmayın ki, belə videolarımız davamlı olsun. Demək, burada hazır suallarımız da var bizim, təbii ki, o suallardan da istifadə edəcəyik. Dediyim kimi, yəni sualı verəndə məndən öncə çalışın, özünüz cavab verin, yalnızdan kitabı, dəftəri, hər şeyi yığışdırın və salam. Yəni elə bil ki, canlı hazırlıqdayıq, sualı mən verirəm, siz isə cavab verirsiniz. Başladıq. Bismillah deyək, başlayaq. Demək, birinci sualımız. Dedik ki, bütün 10-cu sinifə əhatə edəcək bir sual cavab olacaq. Yəni, əvvəldən də ola bilər, axırdan da ola bilər, ardıcıl getməyəcək. Yaxşı, deyin görək, ədəbiyyat tariximizdə neft mövzusunda yazılan ilk əsər. Ədəbiyyat tariximizdə neft mövzusunda yazılan ilk əsər. Hansıdır, müəllifi kimdir? Vaxtınız getdi. Yəqin ki, cavab verdiniz. Cavab verməmişsə videonu saxlayın və cavab verməyə çalışın. Ondan sonra başladın və cavabını eşidin. Demək, ədəbiyyat tariximizdə neft mövzusunda yazılan ilk əsər Nəcəf bəy Vəzirov, Pəhləvanani Zəmanə. Neçənci ildə yazılıb? 1900-cü ildə. Aydın oldu mu? Demək, hansı əsər oldu? Pəhləvanani Zəmanə. Yaxşı, keçək ikinci suala. Nəcəf bəy Vəzirovun bu əsərində köhnə tərbiyə üsulu tənqid edilirdi. Hansı əsərdə? Demək, Nəcəf bəy Vəzirovun hansı əsərində köhnə tərbiyə üsulu tənqid edilirdi? Tapın görək. Demək, ilin də deyəcəksiniz, əsərin özünü də deyəcəksiniz. Cavab, ev tərbiyəsinin bir şəkili. Ev tərbiyəsinin bir şəkili əsəri neçənci ildə yazılmışdı? 1875-də. Yaxşı, belə bir sual verim. 1875-də ədəbiyyatımızda başqa hansı hadisə olub? Deyə bilərsinizmi? 1875-ci ildə. Məsələn, birim mən deyirəm elə. Milli mətbuatın əsasının qoyulması. Milli mətbuatın əsasının qoyulması. Neçənci ildədir? 1875-ci ildə. Nə ilə qoyuldu? Əkinçi qəzeti ilə. Demək, milli mətbuatın əsasının qoyulması neçənci ildir? 1875-ci il. Sual düşsə ki, həmin ildə yazılan əsər və ya həmin əsrdə yazılan əsər düşə bilər. Yazacaqsınız ki, 1875-ci ildə Nəcəf bəy Vəzirovun ev tərbiyəsinin bir şəkli əsəri də yazılıbdır. Yaxşı, elə dedik ki, milli mətbuatın əsəri, milli mətbuatın əsası hansı mətbu orqandan qoyuldu? Əkinçi qəzeti ilə. Əkinçi qəzeti, deyə bilərikmi? Diqqətlə qulaq asın. Ədəbi məktəb yaradan ilk mətbu orqanımız Əkinçi qəzetidir. Düzdür, yoxsa səhvdir? Diqqətlə qulaq asın. Ədəbi məktəb yaradan ilk mətbu orqanımız Əkinçi qəzetidir. Fikri düzdür, yoxsa səhvdir? Bəli, yanlışdır. Çünki Əkinçi qəzeti ədəbi məktəb yaratmadı, yarada bilmədi, ömrü az oldu. Ədəbi məktəb yaradan ilk mətbu orqanımız bəs hansıdır? İlk mətbu orqan Əkinçidir. Bəs ədəbi məktəb yaradan ilk mətbu orqan? Cavab, Molla Nəsrəddin jurnalı, 1906-cı ildə. Aydın oldu mu? Demək, ədəbi məktəb yaradan ilk mətbu orqanımız hansıdır? Deyəcəksiniz, Molla Nəsrəddin jurnalı. Ümumiyyətlə, ilk mətbu orqanımız hansıdır? Bu da olur Əkinçi qəzeti. Aydındır, 1875-ci il. Yaxşı, bəs ilk milli teatrın əsası, ümumiyyətlə, milli teatrımızın əsası nə zaman qoyuldu? Milli teatrın əsası nə zaman qoyuldu və hansı əsərlə qoyuldu? 1873-cü ildə, Əkinçi qəzetindən 2 il əvvəl, 1873-cü ildə, düzdür, kimin əsəri ilə? Mirzə Fətəli Axundzadənin hekayəti,
Vəziri Xanlı Lənkəran əsəri ilə, doğrudur? Bəli, daha sonra isə Hacı Qara əsəri. Demək, Milli Teatrın əsası qoyuldu 73-cü ildə. Milli Mətbuatın əsası qoyulmuşdu 75-də. Milli Teatrın əsası hansı əsərlə qoyuldu? Yəni, hansı əsər iç teatrda oynanıldı? Bunu demək istəyir. İç teatrda oynanılan əsər Mirzə Fətəli Axundzadənin Hekayəti Vəziri Xanı Lənkəran. Daha sonra isə Hacı Qara əsəri oldu. Yaxşı, davam eləyək. Dramatik növdə əsər yazılmağa başladı. Hansı dövrdə? Hansı dövrdə dramatik növdə əsər yazılmağa başlanıldı? Yəni, qədim dövrdümü, orta dövrdümü, yeni dövrdümü? Yeni dövrdüsə hansı mərhələsidir, yoxsa ən yeni dövrdür? Dramatik növdə əsər yazılmağa başlandı. Cavab, yeni dövrün ikinci mərhələsində, yəni neçənci ildə? 1850-ci ildə. Baxın, orta dövrdə, daha doğrusu qədim dövrdə lirik növdə əsərlərimiz var idi. Qətran Təbrizi, Məhsəti Gəncəvi, Xəqani Şirvani, Nizami, epik növdə də Xəqani'də, Nizami'də düzdür əsərlər var idi, poemalar. Demək, lirik epik növ qədim dövrdə var idi. Orta dövrdə də var, elə Füzuli ilə götürə bilərik. Füzulinin lirik şeirləri də var, poemalar da var. Düzdür, lirik epik növ var. Sonra gəlirik yeni dövrün birinci mərhələsində. Yeni dövrün birinci mərhələsi bilirsiniz. 17-18-ci əsrlər. Dramatik növdə əsər yoxdur. Yenə burada lirik epik növ var. Bəs dramatik növdə əsər nə zaman yazıldı? Kim yazdı? İlk dramatik növdə yazılan əsərimiz hansıdır? Kim yazıbdı? Deyin, dramatik növdə yazılan ilk əsər hansıdır? Bəli, Mirzə Fətəli Axundzadə 1850-ci ildə Hekayəti Molla İbrahim Xəlilxan Kimyagər əsəri. 1850-ci ildə Hekayəti Molla İbrahim Xəlilxan Kimyagər əsəri. Janrı nə idi bəs həmin əsərin? Komediya. Demək, dramatik növün İlk hansı janrında əsər yazıldı? Komediya janrında. Ümumiyyətlə, dramatik növün janrları hansı, daha doğrusu, belə deyim, janrları hansılardır? Üç janrı var, düzdür. Komediya janrı, dram janrı, bir də faciə janrı. Daha sonra da sonralar yarandı trajikomediya. Demək, ilk olaraq dramatik növün hansı janrında əsər yazıldı? Komediya janrında. Neçənci ildə? 1850-ci ildə hansı əsər? Hekayəti Molla İbrahim Xəlilxan Kimyagər. Müəllifi kim idi? Bəli, Mirzə Fətəli Axundzadə. Demək, 1850-ci il neçənci, hansı dövrə düşür? Yeni dövrün ikinci mərhələsi. Yeni dövrün ikinci mərhələsi hansı əsr əhatə edirdi? 19-cu əsr əhatə edirdi. Aydındır, bütövlükdə 19-cu əsr yeni dövrün ikinci mərhələsidir. Bu da 19-cu əsrə düşür? Bəli, düşür. Yaxşı, bunu demişdən gəlin ikinci sualı sizə verir. Bildik ki, ilk dramatik növdə, ilk komediya janrında əsər yazılıb. Bəs ilk dram janrında olan əsərimiz hansıdır? İlk dram janrında olan əsər hansıdır? Bəli, 1889-cu ildə olan, yəni 1889-cu ildə yazılan mənzum dram. Düzdür? Çay dəzgahı. Demək, ilk yarandı komediya, kimyagərlə, düzdür, Hekayəti Molla İbrahim Xəlilxan kimyagər. İlk dramımız da çay dəstgahıdır, amma bu mənzum dramdır. Yəni, nəzimlə yazılıb. Nəzimlə yazılan mənzum dramdır. Və yadda saxlayın ki, sujet xəttinə malik deyil, sujetsizdir. Yaxşı, dramı da demişdən gəlin faciəni də deyək. Bəs ilk faciə... İlk faciə janrında yazılan əsər hansıdır? 1896-cı ildə yazılan Müsibəti Fəxrəddin. Müsibəti Fəxrəddin əsəridir. Düzdür, Müsibəti Fəxrəddin əsərinin müəllifi kimdir? Nəcəf bəy Vəzirov. Demək, dramatik növdə əsər yazılmağa başladı hansı dövrdə? Yeni dövrün ikinci mərhələsi ilə. Komediya janrında Hekayət Molla İbrahim Xəlilxan Kimyagər. 1850. Artıq 1850-ci ildən biz dramatik növü gördük ədəbiyyatımızda. Dram janrının əsası qoyuldu. Dram janrında əsər yazılmağa başladı 1889-cu ildə. Çay dəstgahı mənzum dramı ilə. Nəsrlə olan dramımız da var. Nəriman Nərmanovun Nadanlıq dramını deyə bilərik. Daha sonra faciə janrında ilk əsər nəsrlə yazılıbdı. Kimə aiddir? Nəcəb bəy Vəzirova 1896-cı il. Demək,
Soruşulsa ki, nə vaxtdan artıq dramatik növün bütün janrlarında əsərlər yazılmışdı? Deyə bilərsiniz ki, artıq 1896-cı ildə bütün janrlarda əsər var idi. Həm komediyada, həm çay dəstəcanında, həm də faciə janrında əsər yazılmışdı. Belə, daha sonra Mirzə Fətəli Axundzadənin yaradıcılığında süjetli lirika nümunəsi. Süjetli lirika nümunəsi. Bəli, düz eşitdiniz. Yəni, lirik şeirdir, amma süjet xəttinə malikdir. Hansıdır? Bunun hətta, demək, biz 11-də də görürük. Onu da soruşaq elə. Zəmanədən şikayət. Zəmanədən şikayət şeiri süjetli lirika nümunəsidir. Mirzə Fətəli Axundzadənin yaradıcılığında. Bəs yaxşı, Hüseyin Cavidin yaradıcılığında süjetli lirika nümunəsində nəyi misal göstərə bilərik? Hüseyin Cavidə. Gedin Hüseyin Cavid yaradıcılığında. Bəli, qız məktəbində süjetli lirika nümunəsidir. Qətran Təbrizliyə toxunmuram. Çünki bax, Qətran Təbrizin də yaradıcılığında mənzumələri var idi. Mənzumə nədir? Lirik növdə süjet xəttinə malik olan əsərlərdir. Düzdür? Həm lirik, həm epik növdə olub. Qətran Təbrizdə yalnız lirik növdə yazdığına görə, mənzumə yazdığına görə, onda da süjet xəttinə malik əsər var. Sadəcə bu bizə lazım deyil. Demək, Mirzə Fətəli Axundzadənin yaradıcılığında süjet xəttinə malik olan əsər hansı oldu? Zəmanədən şikayət. Hüseyin Cavidə hansıydı? Qız məktəbində. Qızım, yavrum, adın nədir? Gülbahar. Peki, sənin anan baban var mı? Var, bu əsər. Yaxşı. Belə bir sual. Demək, Qasım bəy Zakirin Badi Səba mənim dərdi dilimi şeiri, bir də Şah İsmail Xətainin Dəhnamə payması. Bunların ikisində də ortaq xüsusiyyət kimi deyə bilərikmi, mifik obrazı var və ya əsatiri obrazı var? Deyə bilərik, yoxsa deyə bilmərik? Təkrar eləyirəm. Qasım bəy Zakirin Badi Səba mənim dərdi dilimi şeiri, bir də Şah İsmail Xətainin Dəhnamə payamasında. Mifik obraz var, yoxsa yox? Cavab verməyə çalışın. Bura bir dənə sual qoyaq. Bu suala cavab verməzdən öncə gəlin bir sual verim. Qasım bəy Zakirin Badi Səba mənim dərdi dilimi şeirində və Xətainin Dəhnamə əsərində iştirak edən obraz, təsvir edilən obraz hansıdır? Hər ikisində də var. Səba. Yəni, səhər yeri, düzdür. Qasım bəy Zakirdə Badi Səba, mənim dərdi dilimi, səhər yerinə müraciətlə yazıbdır. Dəhnamədə də, yəni 1, 2, 3 və 10-cu məktubları aparan rəmz obraz Səba. Doğrudur. Yəni, hər ikisində də olan obraz Səbadır. Yaxşı. Bəs bu, indi sizə kömək elədim. Yəni, bildik ki, Səba obrazı var. Bəs yaxşı, bunlar mifik obraz sayılır mı, sayılmır mı? Yəqin ki, bəziləriniz dedi sayılır, bəziləriniz dedi ki, mifik nədir ki, mifik olmaz. Yəni, mifik əsatiri obraz yadda saxlayın ki, sayılmır. Yəni, mifik obraz deyil bunlar. Əsatir deyil bunlar. Yəni, belə deyim də, bunlar belə əfsanələrdə olurdu, əsatiri obrazlar və ya qədim Yunan, antik Yunanlarda filan olurdu, Yunan əfsanəsi, mifologiyası belə. Qətiyyən, bunları mifik obraz kimi götürməyin. Bunlar rəmzi obrazdır. Rəmzi. Bax, rəmzi başqa şeydir, mifik başqa şeydir. Dəhnamədə rəmzi obrazlar var. Səba. Sorry. Demək, dəhnamədə olar ərdən belə şeylər. Dəhnamədə rəmzi obrazlar var. Səbadır, huşdur, ahdır, göz yaşıdır. Düzdür. Aşiqin elə bil qasidi kimi məşuqənin, yəni pərinin yanına gedirlər. Səbadır, huşdur, ahdır, göz yaşıdır. Yəni, belə deyim, aşiqin sevgisini, həsrətinin bir növ bizə çatdırırlar. Onların bir rəmzidir. Məsələn, baxın, Qasım bəy Zakirdə deyir, Badi Səba, mənim dərdi dilimi, ol bütü zibaya dedin, nə dedi? Ah, naləm asimanə yetdiyin, gərdanı minayə dedin, nə dedi? Yəni, burada bir növ sevgisini göstərmək istəyir. Və sevgi, həsrətin göstərmək istəyəndə bizə o obrazları. Aşiqin artıq, belə deyim, əlacı kəsilibdir. Küləklə, səhər yeri ilə, göz yaşı ilə, ahı ilə, bunlarla elə bir sevgilisinə öz məktubunu göndərir, öz sevgisini bildirir. Başa düşdünüz, orada əslində göz yaşı, aşiqin göz yaşıdır. Səhər yeri, yəni səhər-səhər əsib keçən yerdir ki, aşiq orada deyir ki, yəni geçsin sevgilimə, məndən bir xəbər desin, onun halını, əhvalını öyrənsin. Bir növ, bunlar rəmzi obrazlardır. Ona görə
rəmzi obrazlar sayılır. Amma mifik obraz kimdir? Məsələn, Dəhnamədə pəri. Pəri mifik obrazdır. Aydındır, ona rəmzi obraz demirik. Nəyinsə rəmzi deyil o. O mifikdir, əsatiri obrazdır. Demək, həm Dəhnamə, həm də desək ki, Badə Səba mənim dərdi dilim şeirlərində mifik obraz yoxdur, amma rəmzi obraz var. Məsələn, Səba. Aydın oldu. Daha sonra, baxaq, növbəti sualımız nədir? Yaxşı, elə Badə Səba ilə davam eləmişdən deyim. Badə Səba mənim dərdi dilimi şeirində deyir ki, bütün bəndlərində bədii sual var. Bütün bəndlərində bədii sual var və ya bütün bəndlərində rədif var. İki fikirdən hansı düzdür? Badə Səba mənim dərdi dilimi, Qasım bəy Zakir. Verir ki, şeirdə yanlış fikri göstərir məsələn. Nə götürəcəksiniz? Deyir, bütün bəndlərində bədii sual var, bütün bəndlərində rədif var. Rədif iştirak eləyir. Hansı yanlışdır bunlardan? Yəqin cavabınızı verdiniz. Hər ikisi doğrudur. Yəni, qarışdırmayın bunu. Hər ikisində dedin, nə dedi? Bədii sualdır. Və hər ikisində də rədifdir. Gərdan-ı Minaya dedin, nə dedi? Gözləri Şəhlaya dedin, nə dedi? Görürsünüz, hamısı qafiyədən sonra təkrarlanır. Dedin, nə dedi? Və onunla da adlanır. Demək, rədifdir. Hər ikisində və hər ikisində də bədii sual, bütün bəndlərində də bədii sual iştirak eləyibdir. Hətta şeir boyu təzad da var. Aşiq özünün ah naləsin, belə deyim də, sevgilisinin həsrətindən necə olduğunu, rənginin solduğunu deyir. Bir növ bu mənfi xüsusiyyət kimi götürür. Bir də var ki, sevgilinin gözəlliyini qabardır. Həm özünün necə acı çəkdiyini göstərir, həm də necə sevdiyini göstərir. Görürsünüz, yəni sevdiyin göstərmək yaxşı xüsusiyyət, necə acı çəkdiyini göstərir, bu da bir pis xüsusiyyətdir, düzdür. Görün, necə fikirlər təzadda verilir. Demək, şeir boyu biz təzadı görürük, bədii sualı görürük, bir də rədif görürük. Aydındır. Daha sonra növbəti sualımıza baxaq. Yaxşı. Nizami Gəncəvinin Sirlər Xəzinəsi. Gəlin yazaq. Sirlər Xəzinəsi. Bir də Əhsələddin Xəqani Şirvaninin Töhfət-ül-Raqi. Bunların ortaq xüsusiyyəti kimi nə deyə bilərik? Sirlər Xəzinəsi Nizami Gəncəvi, Xəqani Şirvani, Töhfət-ül-Raqi. Ortaq xüsusiyyət kimi nə götürə bilərik bu iki əsərdə? Yəqin ki, cavabınızı verdiniz. Verməmişsinizsə, mütləq videonu dayandırın, cavab verməyə çalışın. Özünüz cavab verin ki, yəni bilib-bilmədiyinizi daha yaxşı biləsiniz. Sirlər Xəzinəsi, Töhfət-ül-Raqi. Ortaq xüsusiyyət. Birinci, hər ikisi qədim dövrdədir. Düzdür? Hər ikisi qədim dövrdə. İkinci xüsusiyyəti kimi götürə bilərik? Yəni, ikinci xüsusiyyət buna nə deyə bilərik? Hər ikisinin janrı eynidir, yəni poema janrıdır. Hər ikisi poema janrındadır. Üçüncü xüsusiyyət, hər ikisi fars dilindədir. Və dördüncü xüsusiyyət, hər ikisinin vahid süjet xətti yoxdur. Vahid süjet yoxdur. Yəni, hər ikisi qədim dövrdədir, hər ikisi eyni növdə, epik növdə yazılıbdır. Hər ikisi poema janrındadır, hər ikisi fars dilindədir, hər ikisində də vahid süjet xətti yoxdur. Bax, ikisinin də ortaq xüsusiyyəti budur. Yaxşı, bu sıraya mən Xətainin Şah İsmail Xətai nəsiyyətnaməni yaza bilərəmmi? Nəsiyyətnamə. Bu sıraya nəsiyyətnamə əsərini yaza bilərəm, yoxsa yox? Yəni, bu xüsusiyyətləri nəsiyyətnaməyə aid edə bilərəmmi? Və ya bunların içərisindən hansı xüsusiyyətləri nəsiyyətnaməyə aid edə bilərəm? Sirlər Xəzinəsi, Töhfət-ül-Raqeyn, bir də nəsiyyətnamənin orta xüsusiyyət kiminə götürə bilərik? Yadda saxlayın. Nəsiyyətnamə vahid süjet xəttinə malik deyil. 1. Poemadır, bu da oldu 2. Ana dilində yazılıb nəsiyyətnamə. Ana dilində və orta dövrə aiddir. Orta dövr. Ana dilində yazılıb, orta dövrə aiddir. Aydındır. Janrı poemadır. Ana dilində yazılıb. Vahid süjet xəttinə malik deyil. Orta dövrdə. Amma Sirlər Xəzinəsinin Töhfət-ül-Raqeyn qədim dövrdə fars dilindədir. Bax, qarışdırmayın. Üçünün ortaq xüsusiyyət kimi düşə bilər. Bunu yadda saxlayın ki, bu ana dilindədir və orta dövrdədir. Amma vahid süjet xəttinə malik deyil. Daha sonra, görək hansı sual var burada? Yaxşı. Tuyuq, rübai və bayatı. Tuyuq, rübai
ve bayatı. Üç janrın ortak xüsusiyyət kimi nə deyə bilərik? Ortak ve fərqli xüsusiyyətlərini sayan bu üç janrın. Demək, hər biri bir bənddən ibarətdir. Hər biri bir bənddən ibarətdir. Hər bəndi 4 misradan. Daha doğrusu elə bir bənddir və 4 misra. Yəni, bunlar bir bəndlidir. Yəni, qoşma kimi 2, 3, nə bilim, 5, 10 bəndi yoxdur. Yalnız bir bənddən ibarətdir hər biri. Və həmin bənddə 4 misradan ibarətdir. Yadda saxlayın. Yaxşı. Bəs deyə bilərik, hər üçü də eyni, eyni belə deyim, vəzində yazılıb. Xeyr. Bayatı heca vəznidir. Heca vəzni. Demək, tuyuqla rübai isə əruz vəznidir. Bax, bunu yadda saxlayın. Bu ikisi əruz vəznidir. Tuyuqla rübai. Bayatı isə heca vəznidir. Elə yeri gəlmişdən deyim. Tuyuqla rübai əruzun eyni vəznində yazılır, yoxsa fərqli? Daha doğrusu, eyni bəhrində yazılır, yoxsa fərqli? Yəni, tuyuq da rübai də əruz vəznindədirsə, əruz vəznində bəhirləri var. Hər ikisi əruzun eyni bəhrində yazılır və ya hansı bəhirlərində yazılır? Cavab verin. Məsələn, tuyuq əruzun hansı bəhrində yazılır? Tuyuq əruzun rəməl bəhrində yazılır. Rəməl. Bəs rübai, rübai də həzəcdə. Aydın oldu. Tuyuq, rübai, bayatı. Orta xüsusiyyəti bir bənddən ibarət olması, yəni şeir forması olması, şeir janrıdır. Lirik növdədir hər biri. Bir bənddir, bir bənddə 4 misradan ibarətdir. Daha sonra bayatı yalnız heca vəzində yazılır. Tuyuqla rübai yalnız əruz vəzində yazılır. Tuyuq əruzun rəməl, rübai də həzəc bəhrində yazılır. Aydındır. Və sizə evə sual. Ev tapşırığı. Ev tapşırığı. Bu üç şeirin qafiyə quruluşunu yazın. Məsələn, yazın ki, tuyuğun qafiyə quruluşu necə olur? A, A, B, A, M, A, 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 B, M necə olur? Və ya bayatının qafiyə quruluşu necə olur? Bir də rübayının qafiyə quruluşu necə olur? Birinci tapşırığınız oldu. Rəylərdə yazın, mütləq baxıram rəylərə. Tuyuq, rübayi və bayatının qafiyə sistemi necə olur? Qafiyəsi necə olur? Aydındır. Getdik. Növbəti sualınız gəlir. Ədəbiyyatımızda povest janrında yazılmış ilk əsərimiz hansıdır? Povest janrında yazılan ilk əsər. Və kimə məxsusdur, hansı əsərdir, neçənci ildə yazılıbdır? Deyin, ədəbiyyatımızda povest janrında yazılan ilk əsər Aldanmış Kəvakibdir. Aldanmış Kəvakib. Və Aldanmış Kəvakib demək, 1857-ci ildə yazılıb. Kimindir? Mirzə Fətəli Axundzadənin, Mirzə Fətəli Axundzadə. Demək, Mirzə Fətəli Axundzadə həm povest janrının əsasını qoyub, həm də komediya janrının əsasını qoyub. Yəni, dramatik növdə ilk əsəri də o yazıbdır. İlk povesti də o yazıbdır. Aydındır, ilk povestdə, dramatik növdə ilk əsəri də Mirzə Fətəli Axundzadə yazıbdır. Demək, povest janrının əsası hansı dövrdə qoyuldu? Yeni dövrün 19-cu əsr, ikinci mərhələsində. Yaxşı. Gəlin, sizə belə bir sual verim. İkinci sualınız gəlir, ev tapşırığı kimi. Rəylərdən mütləq yazın. Qasım bəy Zakirin məhəbbət və evlilik məsələlərindən bəhs edən mənzum hekayələri. Məhəbbət və evlilik. Məhəbbət və evlilik məsələlərindən bəhs edən mənzum hekayələri hansılardır? Qasım bəy Zakirin məhəbbət evliliyi. Məsələn, tərbiyəmi mövzuda yazdığı hekayələri var. Dəvəsi itən kəs, tərlanlar və elçilər. Sonra satirik tənqidi mövzuda olan hekayələr var, mənzum hekayələr. Həyasız dərviş haqqında, dərvişlər haqqında, dərvişlə qız, düzdür? Bunlar satirik tənqidi mövzudur. Bəs məhəbbət və evlilik məsələlərindən bəhs edən hekayələri hansılardır? Bu da oldu sizin ikinci tapşırığınız. Mütləq rəylər hissəsinə yazın. Yaxşı, davam eləyək. Koroğlu dastanı ilə Dədə Qorqud dastanına aid ortaq xüsusiyyətlər. Hansılardır? Ortaq və fərqli xüsusiyyətləri. Sadalın görək. Koroğlu ilə Dədə Qorqud dastanına aid ortaq fərqli xüsusiyyətlər hansılardır? Bura yazaq Koroğlu, bura da yazaq Dədə Qorqud. Düzdür?
orta xüsusiyyət kimi və ya fərqli xüsusiyyət kimi nə deyə bilərik? Məsələn, mən deyirəm, siz doğru və ya yanlış olduğunu deyin. Deyirəm ki, hər ikisində lirik motivlərdən istifadə olunub. Düzdür, səhvdir. Lirik motivlərdən təbii ki, düzdür. Deyirik də, epik lirik əsərdir dastan. Yəni, təhkiyə forması, hekayə forması nəsrlə verilir, düzdür. Hadisələrin təsviri təhkiyə ilə nəsrlə verilir. Amma obrazların daxili aləmi, obrazların artıq daxili aləmini biz nə ilə görürük? Şeirlə görürük, yəni nəzmlə, lirik növdə görürük. Demək, hər ikisində lirik motivlər var. Bu bir. Yaxşı, ikinci sualı verirəm. Düz və ya səhv olduğunu deyəcəksiniz. Hər iki dastanda lirik şeirlər, hər iki dastanda istifadə olunan lirik şeirlər heca vəznindədir. Düzdür, səhvdir. Bəli, hər ikisində olan lirik şeirlər heca vəznindədir. Həm Çoroğlu'da, həm də Dədə Qorqud'da. Yaxşı, bu fikir hansına aiddir? Bu dastanda nəzm hissə, nəsr hissədən kəskin şəkildə fərqlənir. Nəzm nəsrdən, yəni şeir hekayə formasından, təhkiyədən kəskin fərqlənir. Hansına aiddir? Çoroğlu yoxsa Dədə Qorqud'a? Təbii ki, Çoroğlu'ya aiddir. Yəni, Çoroğlu'da nəzmi, şeiri mən konkret nəsrdən seçə bilirəm. Ona görə deyirəm ki, kəskin şəkildə fərqlənir. Bilirəm, bu şeirdir, bu hekayədir. Amma Dədə Qorqud'da nəzm isə nəsrdən kəskin şəkildə fərqlənmir. Elə şeir var, baxıram ki, bu şeirdir, bu hekayəyə bənzəyir. Bu da səbəb odur ki, Dədə Qorqud'u yəni şifahi şəkildə yaranıb, sonradan yazıya köçürülüb. Artıq dildən dilə, ağızdan ağıza keçirək, o şeir nəsrə çevrilərək gəlibdir. Başa düşdü, daha qədim olduğuna görə, burada nəzm hekayəyə oxşuyur. Şeir hekayə formasına gəlib çatıb bizə. Yəni, ona görə şeir olduğunu bilirik, yəni hiss edirik qafiyyədə, yəni sistemə salınıbdır, hələ sistemə salınmış formasıdır. Amma yenə də olsa, baxırıq ki, burada yəni, sırf şeirin strukturlarına cavab vermir. Ona görə nəzm nəsirdən fərqlənmir olsa, Dədə Qorqud'da kəskin şəkildə fərqlənmir, Dədə Qorqud'da kəskin şəkildə fərqlənir Koroğlu'da. Sonra, hər ikisinin ortaq xüsusiyyəti kimi başqa nə deyə bilərik? Başqa deyə bilərik ki, demək, hər ikisində vahid, yəni hər iki, həm Koroğlu dastanında Koroğlunun qaldığı yer var, Çənlibeldir. Dədə Qorqud'da da, yəni o igidlərin yaşadığı yer Oğuz elidir. Hər ikisində, məsələn, hadisələr daha çox səfərlərdə baş verir. Sonra hər ikisində düşmənlə mübarizə var deyə bilərik. Daha sonra nə deyə bilərik? Belə. Yəni, fərqli xüsusiyyətlər kimi də sadalaya bilərik ki, Dədə Qorqud daha qədimdir. Dədə Qorqud dövrümüzə yazılı şəkildə gəlib çatıb, amma Koroğlu şifahi şəkildə gəlib çatıbdır. Sonra başqa nə deyə bilərik? Koroğlu dastanı... Hə, bu məsələn, deyir ki, hansında bəylərlə, xanlarla mübarizə aparılırdı, amma hansında isə düşmənlərlə, yəni kafirlərlə mübarizə aparırdı. Koroğlu'da bəylərdir, xanlardır, bunlarla mübarizə aparılır, amma yəni belə deyim ki, kasıbın malına göz dikən, zülm eləyənlərlə mübarizə aparırdı Koroğlu. Çünki atasının gözlərini çıxartdırmışlar, ona görə bu mübarizəyə qoşulmuşdu. O, bəylərə, xanlara dərs vermək istəyirdi. Amma Dədə Qorqud'da kafirlərlə mübarizə var. Şökrü məlikdir, düzdü qara məlikdir, bax bunlar. Belə, daha sonra, baxaq növbəti sualımız nə ola bilər? Hə, gəlin belə bir sual verim sizə. Demək, Nəcəf bəy Vəzirovun hansı əsərində biz görürük ki, hansı əsərinin süjet xətti cəhalətin hökm sürdüyü bir dövrdə mütərəqqi qüvvələrlə mürtəcə qüvvələr arasında mübarizə təşkil edir süjet xəttini. Mütərəqqi qüvvələrlə mürtəcə qüvvələrin mübarizəsi təşkil edir və cəhalətin hökm sürdüyü bir dövrdə Nəcəf bəy Vəzirovun hansı əsərinə aiddir bu? Demək, mövzusu cəhalətin hökm sürdüyü bir dövrdə mütərəqqi qüvvələrlə mürtəcə qüvvələrin mübarizəsidir. Mütərəqqi yenilikçi, mürtəci köhnə fikirli, yəni köhnə. Bu, Müsibət Fəxrəddin əsərdir ki, mütərəqqi qüvvələrə aid eləyə bilərik, Müsibət Fəxrəddinin elə özüdür, səadətidir, bunlara aid eləyə bilər ki, təhsil tərəfdarlıydı, oxumağın tərəfdarıydı. Amma cəhalətin, belə deyim, o qan davasıdır, insanları o cəhalətə sürükləyənlər var idi. Məsələn, Rüstəm bəy idi, Mələk xanım idi. Bax, bunlar da mürtəcə qüvvələr adlanır. Bunların mübarizəsi haradaydı? Müsibət-i Fəxrəddin əsərində. Yaxşı,
Ana dilində, ədəbiyyatımızda ana dilində yazılan ilk divan kimə məxsusdur? Ana dilində yazılan ilk divan kimə məxsusdur? Bəli, İzzəddin Həsənoğlu və Şeyx Səfi deyə bilərik. Bəs yaxşı, ana dilində yazılan və bizə tam şəkildə gəlib çatan ilk divan kimə məxsusdur? Ədəbiyyatımızda ana dilində yazılan bizə tam şəkildə gəlib çatan ilk divan müəllifi kimdir? Qazi Bürhanəddin. Bəs yaxşı, ümumiyyətlə ədəbiyyatımızda ilk divan müəllifi kimdir? Qətran Təbrizi. Hansı dildə idi? Fars dilində idi. Yaxşı, yeni dövrə aid olan bu poemanın mövzusu məhəbbət və qəhrəmanlıqdır. Yeni dövrün birinci mərhələsində. Məhəbbətlə qəhrəmanlıq vəhdətdə verilir. Hansı poemadır? Yeni dövrün birinci mərhələsində. Yəni 17-ci əsrdə. Hansı poemaydı? Məhəbbətlə qəhrəmanlıq vəhdətdə verilirdi. Vərqa və Gürşə poemasıdır ki, mövzusu həm məhəbbətdir, həm də qəhrəmanlıqdır. Yaxşı, demək, Molla Pənah Vaqif, Qasım bəy Zakir, ortaq xüsusiyyətlər. Molla Pənah Vaqif, Qasım bəy Zakir yaradıcına aid ortaq xüsusiyyətlər sadalayın. Məsələn, düz və ya səhv olduğunu deyəcəksiniz. Deyirəm ki, hər ikisi həm lirik, həm epik növdə yazıb. Düzdür, yoxsa səhvdir? Vaqif və Zakir. Qoyun yazım. Molla Pənah Vaqif. Bir də Qasım bəy Zakir. Elə dimin sınağında da bu tipli suallar var idi. Ona görə yaradıcılığa baxın, mütləq düşə bilər. Vaqiflə Zakir. Ortaq xüsusiyyəti nə idi? Deyə bilərəm, hər ikisi lirik epik növdə yazıb. Xeyr, deyə bilmərəm. Çünki Vaqifdə yalnız lirik növdür. Zakir isə həm lirik, həm də epik növdə yazıb. Aydındır. Yaxşı, hər ikisi nəzmlə yazıb. Bəli, hər ikisi nəzmlə yazıb. Ortaq xüsusiyyətdir. Sonra, hər ikisi həm heca, həm əruz vəzində yazı fikri. Düzdür, səhvdir. Həm heca, həm əruz. Bəli. Məsələn, Vaqifin qoşmaları heca vəzində yaradıcının son dövründə yazdığı baxdı, görmədim, bax qəzəli görmədim, müxəmməsi əruz vəzində. Eləcə də Qasım bəy Zakir həm əruz vəzində yazıb, həm də heca vəzində yazıb. Hər ikisini götürəcək. Yaxşı, deyə bilərəmmi? Hər ikisi, yəni həm Vaqif, həm də Qasım bəy Zakir həm xalq şeir üslubunda, həm də klassik üslubda yazıb. Bəli, indi dedik. Yəni, onların yaradıcının, Vaqifin yaradıcında da görürük ki, həm qoşma var, həm də qəzəli var, müxəmməsi var. Klassik üslubda qəzəldir, müxəmməsi. Bunlar var. Aydındır. Demək, hər ikisində həm klassik üslub var, həm də demək, xalq şeir üslubu var. Sonra, davam eləyək. Başqa görək nəyə deyə bilərik? Yaxşı, Vaqifin yaradıcılığının son dövründə yazdığı əsərlərin mövzusu nə idi? Daha çox hansı xarakterli mövzuları idi əsərlərinin Vaqif yaradıcılığında, son dövründə? Son dövründə nəyə yazıbdı? Bax qəzəli, bir də görmədim müxəmməsi. Əvvəlki dövr yazdığı əsərlərdən nə ilə fərqlənir? Qoşmalarında gözəllərin tərifidir, məhəbbət mövzuludur. Onlar daha çox niçbin ruha köçlənib. Amma yaradıcının son dövründə yazdığı əsərlər bir növ şikayət məzmunludur. Bax qəzəli vidadiyə ünvanlanıbdır. Görmədim müxəmməsi də görsünüz. Yəni, yaradıcının son dövründədir. O artıq biri zindanda olarkən yazıb, bir də zindandan sonra yazıbdır. Şikayət məzmunu var hər ikisində. İctimai-siyasi mövzudadır və niçbinlik azdır. Aydındır. Yaradıcının son dövründə yazılan əsərlərdə. Başqa nə deyə bilərik? Başqa hansı sualımız qaldı görək? Burada sual yoxdur. Gəlin, başqa özümdən sual verim sizə. İki sual verək, yekunlaşdıraq. Demək, deyin görün mənə, yeni dövr Azərbaycan ədəbiyyatının, belə deyim, yeni dövr Azərbaycan ədəbiyyatının birinci mərhələsinin aparıcı janrı nə idi? Yeni dövr Azərbaycan ədəbiyyatının birinci mərhələsinin aparıcı janrı. Nə deyə bilərik? Hansı janrı idi? Bəli, qoşma janrı idi. Qədim dövrdə hansı janrı idi? Qədim dövrün aparıcı janrı qəsidə idi. Orta dövrdə qəzəl idi. Və yeni dövrün birinci mərhələsində qoşma janrı idi, doğrudur. Yaxşı, dastan yaradıcılığının qızıl dövrü adlanır, eləməz, yeni dövrün birinci mərhələsi, düzdür. Sonra nə deyə bilərik? Orta dövrdə məsələn, Füzulini mənim canım usandırdı, qəzəli. Deyir ki, real eşqin tərənnümü var. Real eşqdən bəhs edir, düzdür, səhvdir. Real eşqdir, yoxsa ilahi eşqdir? Gəlin, belə sual verib. Məni candan usandırdı qəzəli. Real eşqdir, yoxsa dünyəvi, belə deyim, ilahi eşqdir. Dünyəvi məhəbbətdir, yoxsa ilahi məhəbbət? Hansı var?
İndi yəqin ki, biriniz dediniz dünyəvi, biriniz dediniz ilahi, biriniz dediniz heç biri, biriniz dediniz hər ikisi var. Cavab, hər ikisi var, bəli. Yəni, həm burada real eşqin tərənnümü də var, yəni dünyəvi məhəbbət də var, həmçinin ilahi məhəbbət də var. Qamı bimarinə canan, dəvay dərd edər ihsan. Nə üçün qılmaz mənə dərman, məni bimari sanmazmı? Bax, orada hamı deyir, bütün deyir, xəstələrinə dəva elədi, bütün xəstələrinə şəfa verən. Kimdir o? Təbii ki, Allahdan söhbət gedir də. Ona görə bu elə beyti bizə bəs edir ki, deyək ki, ilahi məhəbbətin məzmunu da güclüdür. Bu qədər bugünlük. Əgər belə videolarımızın, belə sual-cavab videolarımızın sizə faydası olursa və ardına gəlməyini istəyirsinizsə, mütləq rəylər hissəsində qeyd eləyin, ardına gəlməyini sevə-sevə ardını çəkərik və sizə qaranlıq qalan nəsə olarsa da, rəylər hissəsində yazın cavabınızı verəcəyik. Bəyənsəniz də kanalımıza abunə olmağı və videomuzu paylaşmağı unutmayın. Bu qədər, sağ olun.